Cəmşid, demək ki, hər şey var səndə. Maşallah, gözəl danışıq qabiliyyəti. Ondan sonra belə yaraşıqlı oğlansan, şiir də yazırsan. Hər şey var səndə bir puldan başqa. Mikrofonu götür. İndi sən pul qazanmaq üçün nə eləmək istəyirsən? Elgiz müəllim, dünən proqramı 1-2 gün qabaqdan izləmişəm. Bəli. Mən baxdım ki, proqrama yeni səslər əlavə olunur. Sağ olun ki, belə gəncləri bir yerə yığırsınız, tanıdırsınız Azərbaycan xalqına. Mən də dedim, bir özümü göstərim, gəlin verilişə inşallah. Nə yaxşı, artıq göstərim, tam səni tanıyacaq inşallah. Çox sağ olun. Hə, indi sən nə eləmək istəyirsən, həyatını necə qurmaq istəyirsən və bu auditoriyadan necə yararlanmaq istəyirsən? Mən gəlmişəm ki, özümə bir kariyerə qurum, kariyerə qurandan sonra ailə həyatı fikirləşirəm. Əla, kariyerə qurmaq üçün nəyədən başlayacaqsan? İstəyirəm muğamları, tam sırf muğamlara köməkdarlıq eləyəsiniz. Oğamları bir də işləm bağlı. Bu, saç düzətmək deyil ki, biz səni göndərək, saç ustası öyrənəsən. Bu, zərgərlik deyil ki, göndərək səni zərgər yanına. Bu, muğam öyrətmək sənin gərək bazan olmalıdır ki, sən o Allah vericisini. Yəqin var da, yoxdur. Varındır. Aşbazlığı da belə. Sən aşbazsan. Sırf aşbazlığı da elə deyim ki, tam bilirəm, belə də kənd yerlərində toylara falan elə bilirəm. Yaxşı. Onda sən bir oxu, biz sənə deyək ki, sən aşbaz eləyək, yoxsa doğrudan da səndən muğam oxuyam olar. Mən mayədən rast oxumaq istəyirəm, rast muğamı. Nə istəyirsən oxu, nə istəyirsən. Buyur, buyur, buyur. Ey dad, ey dad, yo, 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 da, mo, yo, ne, yo, yo. Musiqi məclisinin türf əlamətləri var, göşüqün yol. Gör necə cansız hekayətlər vayar Musiqi Musiqi zövqünə o kəski deyildir vaqif Bu bir saatin yol Nə bilir ki, nə şərafətlər var Ya dey Ay, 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 dayam oney, oney. İmtar bihudə hesab etmən əyər arifsən. İmtar bihudə hesab etmən əyər arifsən. Gör ki, məhlulər əlindən nə şikayətlər ayar. O da bir yer, o da bir zülfü siyah. Dilbərin aludəsi deyir ki, sədasında pərişanlıq işarətlər vayar xarizən etmə saqın musiqi xadimləri niyə əmayayan xarizən etmə saqın musiqi xadimləri niyə onların zövqünə gir görünə nəzakətləri vayar Musiqiyə qəm dağı duyar, zövq verir insana Dər ki, qıyılmaz bunu yollar ki, səfahətləri vayar Musiqiyə qəm dağı duyar, zövq verir insana Ay, aman, aman, yayan, yar, aman, aman, yar, ax, yar, həm Mənəm ayan Musiqi qəm dağıdır, zövq verir insana Dər ki, qılmaz bunu yollar ki Səfahətlər vayar Yar, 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 yar Yar, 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 yar Cəmşid, çox sağ ol, çox təşəkkürlər, var olasın Mən birinci dəfə edir ki, o muğanı, yar, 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 birinci dəfə səndən eşdirəm o yerini. Yox, onu özün əlavə eləmsən. Yox, yox. Rasta var. Rast muğanında var hələ. Rasta var, muğamda var. Amma yaqın ki, o şəkildə olmaz. Yaqın ki, onu başqa tələsir də, hə? Tələsir qızdı, hə, o bir balaca aram. Şəkildə ifa eləmədin, deyə biləsə, elə bir, ona biraz belə əlavə edin. Mən məhdə qal. Məlim yox, hələ, özün-özün öyrənmişsən, hə? Mikrofonla danış. Məllim, gəlmişəm Sumqayıt Musiqi Kollecinə, bir il yarım təhsil almışam Sumqayıt Musiqi Kollecində. Ondan sonra karantin oldu, karantin. Karantindən sonra yarımçıq qaldı, bax, ondan sonra da məllim.
biraz maddiyat sıkıntısı, biraz ne bileyim. Bak böyle sonra da. Mesela bir söz deyim, sen istedadlı oğlansan. Çok istedadlı. Sənətə, çok sağ ol. Mən uyğun adamsan. Ama biraz özünü çok üzür istedim. 20 ilin sənətkarı kimi aparır. Hə, biraz o hiss eləyirəm yani. Cəmşid. Ya danışsın. Cəmşid anan rəhmətə gedir. Evet. Neçə il bundan qaba? 3 ildir mən. Atan da evlənib başqa. Evet, evlənibdir. Başqa qadınla və uşaq var atan. Yo, yo. Necə münasibət bəsləyir sənə anan? Çox gözəl. Fərqi yoxdur, o da bir insandır. Ona mən bir valideyn ki münasibət göstərsəm, o da mənə eyni münasibəti göstərəcək. Düz deyirsən oğlum, düz deyirsən. Elə də olmalıdır. Bir yerdə yaşayırsınız? Bəli, bəli. Bir yerdə yaşayırıq, çox mehriban yaşayırıq. Ay, çox gözəldir hər şey. Neçə uşaqsınız? 3 uşaq. 2 qardaş, 1 bacı. Üçünə də bu qadın baxır. Yox, qardaş bacı ayrı yaşayır. Hə, sən bir dənə tək olardı. Biz bir yerdə olansınız siz. Anan bəs yerə mi də getdi? Qan təzyiqi. Qan təzyiqində. Təzyiqi qalxdı, beyin qalabası oldu yəqin. Vay, vay, vay. Neçə yaşı var idi? 52. Allah rəhmət eləsin. Allah rəhmət eləsin, canım. Yox, sən çox incisənət, Allah səni elə incisənət üçün yaradıb, mən belə başa düşürüm. Bəlim. Çox o kriteriyalarda çox uyğundur, özün də çox qabiliyyətli oğlansan. Elə səhnəyə də yaraşır, çox sağ ol. Hərdən görsən ki, gəlir, düzdür, istedadı var. Adamın məsələn səsi də ola bilər. Keçən dəfə bir meyxanaçı oğlan gəlmişdi, baxdım, baxdım. Düzdür, istedadı var, amma nə qədər tərbiyyəsiz idi o, nə qədər tərbiyyəsiz. Və bilirsiniz, nə qədər tərbiyyəli insanlar olacaq sənətdə, bəli, o qədər bu yaxşı göstərici olacaq. Əsas da böyük-kiçik bilən, hə, böyüyə, kiçiyə hörmət edən. Gəlib indi müraciət edir, bunun 19-20 yaşı var. Pis deyil. Məsələn, meyxanları bəyəndim mən. Məsələn, məntiqlini deyirdi. Amma ki, bunun danışığı, bunun hərəkətləri, bunun adam tanımadığı adamlara qarşı bu münasibəti. Ondan sonra belə, dedim, amma sən get, belə o davranış qaydalarını öyrən. Mütləq. Çünki sabah ola bilər, sən indi qabağa gedə bilərsən, mən çıxartdım səni, ondan sonra, məndən sonra digər. Və sonra sən efirdə oturub bu şəkildə davransan, insanlara bu şəkildə sən münasibət göstərsən, hamı deyəcək, söyəyəcək ki, səni ilk dəfə çıxardım belə. Bəli, səni üzrə kim çıxardı, kim də çıxardı, mən də onu istəmirəm. Onu istəmirəm. Mən istəyirəm ki, bax, Cəmşid kimi tərbiyəli, ondan sonra qalacaqlı oğlanlar çıxsın, tərbiyəli insanlar çıxsın. Yusuf Musa Bəyvin bir dənə sözü var idi, müğənnidə görə idikamini olsun. Var idikamisi. Yəni, hər şey yerindədir, biraz öz üzərində işləsə. Deyirəm, bir dəstək çıxasan ona. Ya, valla, mən dəstək çıxan adam çoxdur. Daha halım yoxdur dəstək çıxmağa. Özü də nə parasa, biraz təcrübə olsun, inşallah toylar başlayır. Yox, elə Tovuzda təcrübə var, özü bilir neynəmək lazımdır. Burada biraz simasını göstərir ki, yəni, mən nə varam? Yəni, düz eləyirsən, Cəmşid. Lazımdır. O, Ruslan yenə bir dənə söz var, anti-reklam, toj reklam, belə bir şeylər. Anti-reklam deyil də, yəni ki, onu deyirəm hələ ki. Yəni, burada sən özü simanı göstərirsən, yəni mən varam. Yəni, belə bir insan gələcəkdə müğənnə olmaq istəyirsən. Allah sən dəzət çəkirdin də, sima göstərmək istəyirdin.